67 yaşlı xəstəyə dünyada ilk ağciyər xərçəngi peyvəndi vurulub. Britaniyalı Yanuş Rats ağciyər xərçənginə qarşı inqilabi peyvəndi alan ilk insan olub. Detallı müalicə sonrası həkimlər pasientə 4-5 ay ömrü qaldığını deyib. Bundan sonra Ratsa xərçəng əleyhinə mRNA peyvəndinin klinik sınaqlarında iştirak etməyi təklif edib və xəstə razılaşıb. Qeyd edək ki, yeni dərman vasitəsinin hazırlanması BioNTech əczaçılıq şirkəti tərəfindən aparılır və 7 ölkədəki 34 tibb mərkəzində insanlar üzərində birinci doza sınaqdan keçirilir. Yeni terapiya kursun qiyməti 100 minlərlə dollar təşkil edəcək. Texnologiyanın inkişafı ilə əlaqədar qiymət azalacaq və yeni növ peyvənd əlçatan olacaq deyə Rusiyalı ekspert immunoloq Nikolay Kryuchkov vurğulayıb. BN-116 vaksini kimya terapiyasından tamamilə fərqlidir. Sağlamlığa təsir etmədən bədəni xərçəng hüceyrələrini xüsusi olaraq tanımağa və öldürməyə öyrədir. Hazırda peyvənd növbəsində Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, Türkiyə, Macaristan, İspaniya, Almaniya və Polşada 34 xəstəxanada 130 xəstə dayanıb.